edeceğim. Karantin rejiminin daha 40 gün uzadılmasıyla bağlı fikirler şaya karakteri taşıyor. Ölkə TV-nin məlumatına görə, bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində çıxışı zamanı deyib. Onun sözlərinə görə, hər hansı bir qərar barədə öncədən vətəndaşlara xəbərdarlıq edilir. İndiki şərait hər birimiz üçün çətindir. Məqsədimiz birgə səylərlə bundan çıxmaqdır.